biz o kursu seçməli deyilik ki, Azərbaycan dövlət başçısının özünün dediyi istiqamətdən kənara çıxaq. Laçında olanda Azərbaycan prezidenti nə elan elədi? Dedi, biz onlara dəvət eləmişdik, danışmışıq, Bakıya dəvət eləmişdik. İstəyirlərsə, gəlsinlər, biz ta bu çərçivədən kənara çıxmalı deyilik. Ölkənin əmmi bu danışıqları aparan, bu danışıqların bütün incəliklərindən detallı, məlumatlı olan şəxs bunu deyir. Biz hansısa mülahizə üzərində ne fikir yürütməliyik? Zəhmət çəksin, canları çıxsın, Azərbaycanın qəbul edirlərsə ərazi bütövlüyü, suverenliyi gəlib bizdən danışacaqlar. İstəmirlərsə, təkrar edirəm, bizim onların başa düşdüyü bircə dil var, hərbi əməliyyatlar. Olmasa ona getməliyik. Ona getmək üçün də biz heç bir halda Rusiya ilə konflikt yaratmamalıyıq. Biz Rusiya ilə danışmalıyıq, anlaşmalıyıq və oradakı o separatçıları tamamilə zərərsizləşdirməliyik. Ondan sonra elə yaxşı onlar Azərbaycanın təkliflərini qəbul edəcəklər. Ortada bir 44 günlük savaş var. İndi dedi hörmətli Sülhəddin bəy də, mən Azərbaycanda Rusiyanın heç bir təşkilatının təmsilçisi olmamışam. Amma bizim hörmətli Sülhəddin bəy, mən də həmişə müəllim saymışam, o NATO Azərbaycan Əməkdaşlıq Assosiasiyasının rəhbəri olub. Yəni siz onu nəzərə alın ki, mən hansısa bir tərəf tutmuram. Mən ölkənin marağına uyğun siyasətin həyata keçirilməsinin tərəfdarıyam. Biz o fikri yaratmalı deyilik ki, Azərbaycan hakimiyyəti güya Azərbaycanın əleyhinə hansısa bir razılaşma imza atıb. Xeyr, belə olmuyor. Əksinə biz onu görmüşük ki, 44 günlük Qarabağ savaşında da doğru strateji seçilib, həm hərbi baxımdan, həm diplomatik baxımdan. Və ondan sonrakı müddətdə də doğru strategiya izlənilir. Bu da nədir kökündə? Biz Birləşmiş Ştatları Rusiyanın qarşı durmasında tərəfə çevrilib əzilməli deyilik. Biz hərbi mərhələni uğurla başa çatdırmalıyıq. Bizim üçün də ən vacib olan o uğurlarımızı əldə saxlamaq, diplomatik masa arxasında da ermənilərə qəbul elətdirməkdir. Bunun da yolu Rusiya ilə normal münasibətlərdən saxlamaqdan keçir. Bunun Rusiya ilə bağlı razılaşmalarımıza əməl etməkdən keçir. Kimsə hesab eləyirsə ki, yox, Qərb bölgədə mövqeyi üstələyəcəksə, bu bizim xeyrimiz olacaq qətiyyən. Qərb, Ukrayna, Cənub Qafqaz, Mərkəzi Asiya istiqamətində hər şey eləyir ki, Rusiya qarşı həm informasiya cəhbəsi genişlənsin, ki çıxışların da böyük əksəriyyəti, bu Rusiya son vaxtlar deyənlərin böyük əksəriyyəti, bu informasiya əməliyyatlarına xidmət edən adamlardır. Onlar bilərəkdən bu fəaliyyəti yaradırlar. Bir çoxu hətta maliyyələşir də bu təşkilatlar vasitəsilə. Yəni, mənim dediyim odur ki, bu mərhələdə Azərbaycanın rəsmi kursu doğru mövqedir. Bu, heç bir halda ermənilərə hər hansı bir status verilməsini nəzərdə tutmur. Bu, heç bir halda Rusiya ilə qarşı durmaya gedilməsini nəzərdə tutmur. Bizim əsas istəyimiz ermənilərin təhlükəsizliyini Azərbaycanın özünün təminat verməkdir. Bunu da qəbul eləyəcəklərsə, vasitəçilərsiz, qəbul eləyəcəklərsə, o şərtlərlə biz oturub danışacaq və Azərbaycan ərazisində. Onlar bizi çəkməsinlər ki, gəlin Brüsseldə danışın, gəlin nə bilim Praqada danışın, gəlin Vaşinqtonda danışın. 4 gün Vaşinqtonda oldular da, neçə gün Brüsseldə oldular da. Biz axı görürük ki, qərb platformalarında aparılan danışıqlar ancaq bir məqsədə xidmət edir. Proses süni şəkildə uzadılsın. Mən də soruşuram, bax prosesin uzadılması kimin lehinədir, kimin xeyrinədir, bizim xeyrimizədirmi? Xeyr. Çünki zaman uzandıqca Ermənistanı silahlandırırlar, zaman uzandıqca hakimiyyət mövqeyini biraz da gücləndirir. Bizim indi o imkanımız var ki, biz bir dəfəlik bu məsələyə nöqtə qoyaq. Ona görə də maksimum dərəcədə, bəli Rusiyanın da istəyi budur, biz maksimum dərəcədə indi Ermənistanı hərbi təzyiq altında saxlamalıyıq. Bu bizim lehimizdədir.